Kişiləri cinsi mövzularda ən çox narahat edən problemlərdən biri erkən boşalmadır. Və bildiyimiz kimi statistik olaraq kişilərin 3-də 1-i erkən boşalma problemindən əziyyət çəkir. Erkən boşalma nədir? Bildiyimiz kimi cinsi əlaqənin vaxtından tez bitməsi. Klinik olarak 3 dəqiqədən tez bitən əlaqələr erkən boşalma olarak keçməkdədir. Və erkən boşalma müalicəsində bir çox yanaşmalar mövcuddur ki, hal-hazırda texnoloji olarak ən modern bir müalicə üsulu olan MyHixel haqqında danışmaq istəyirəm. MyHixel cihazı kişinin boşalmasını kontrol etməsini öyrədən bir texnoloji cihazdır. MyHixel cihazı eyni zamanda bunu bir proqram vasitəsilə sizə boşalma prosedurunu necə idarə etməyi, boşalma müddətinin uzadılması və nəticədə özgüvən hissinin qaytarılmasına köməkli edir. Cihazın istifadəsi çox rahatdır, çünki adından bəlli texnoloji bir cihazdır. Bu cihazın applikasiyası var və telefondan applikasiyası indirilir. Bu applikasiya vasitəsilə hər dəfə prosedur etdikcə nəticələr izlənilir, boşalma müddəti qeydə alınır və zaman keçdikcə bu bir psixoterapi olaraq vərdiş halına çevrilir və gedişatda qısa boşalma müddəti daha da uzanmış olur. MyHixel istifadə edərkən paralel olaraq hər hansı bir dərman müalicəsinə ehtiyac yoxdur. Yəni, tək cihazın özünü müalicə şəklində istifadə edib yaxşı nəticələr əldə etmək mümkündür. MyHixel-in istifadə müddəti xəstəyə görə dəyişir, şəxsə görə dəyişir individual olaraq. Həftədə 2-3 dəfə istifadə olunmaqla tam yaxşı nəticəni adətən 1.5 ay ərzində almaq mümkündür. MyHixel müalicə protokolundan yararlanmaq üçün bizə müraciət edə bilirsiniz. Unutmayın, hər bir problemin bir həlli vardır.